Salam, hər vaxtınız xeyir olsun Ümid Televiziyasının dəyərli izləyiciləri. Mən Fərdə Nizami qızının təqdimatında Ümid Televiziyasında xüsusi reportaj təqdim olunacaq sizə. Bizim əziz karatəçilərimiz, gənc karatəçilərimiz bizim studiyamızın qonağıdır, valideynləri ilə birgə. Siz İranda keçirilən beynəlxalq turnirdə oldunuz və bayrağımızı ucaldaraq Azərbaycanımıza qayıtmışsınız. Buna görə mən sizə çox sağ ol deyirəm və hər zaman səsiniz ucalardan gəlsin. Mən istəyirəm başlayaq elə Rima xanımdan. Rima xanım bizim Eldar balamızın valideynidir. Əvvəla xoş gəlmişsiniz. Hər zaman siz gələsiniz. Hər zaman amma xoş xəbərlərinizlə gələsiniz. Necə oldu İranda yarışda iştirak elədiniz? Təəssüratlarınız necə oldu? Neçənci yeri tutdunuz? Məli, biz də yarışa qatıldıq. Məli, birinci gün qızların günü idi. Qızlarımız yarışdı. İkinci gün oğlanların yarışı oldu. Mənim uşağım birinci yerə layiq görüldü. Maşallah. Hətta rəqibi erməni oldu. Balamın finalda iki Azərbaycanlı ilə görüşdülər. Orada da finalda birinci yeri Eldar layiq görüldü. Birinci gün qadınların döyüşüydü. Burada iştirak elədim. Rəqibimə qalib gəldim. Birinci yerə layiq görüldü. Ulvira, səndə necə idi vəziyyət? Yaxşı idi, maraqlı keçdi, amma yenə də bir-iki haqsızlıqlar oldu. Amma yenə də xarici ölkədə yarışa qatılmağın da ayrı bir marağı var. Məsələn, hansı haqsızlıqlar oldu? Yarışda mı oldu? Yarış əsnasında da haqsızlıqlar oldu. Məsələn, xal olanda xal verməməzliklər oldu. Aha. Hakimi erməni qoyub, rəqimi də erməni qoyduqlar oldu. Hətta. Eldar balaya ver, Eldar da bir öz yarışla bağlı fikirlər necə keçir? Yarış xoşuna gəldi? Bəli. Çətin olmadı? Orta. Laf yaxşı, sizin hər birinizə uğur olsun. Nəzakət xanım, sizin xoşunuza gəlməyən nə oldu yarışda? Bizim əsas xoşumuza gəlməyən üç qız idi bizim komandadan, Sərhədçi İdman Olimpiya Komitəsindən 11 nəfər uşaqla getmişdi, 5 də valideyn idi. Birinci gün qızların yarışı idi, orada çıxılaqlar buraxmırdılar, çəkiliş də yox idi orada, sözsüz. Biz zala daxil olanda, bizdən qabaq valideynlər içəri girmişdi. İki dənə oğlan valideyni bizə dəstək olaraq, bizimlə elə bir yarışa qatılmışdılar. Səhəri biz də onlara dəstək olmaq üçün, biz də onlarla iştirak eləmişdik, söz yox. Onlar birinci görüblər ki, yəni Azərbaycan bayrağını axtarıblar ilk arenaya girən kimi. Görüblər tamam qırağda. Bir bayrağın altında, tam da yerə dəyir bayrağımız. Üstündəki bayrağı da əvvələ tanımamışdılar valideynlər. Biz qızlar geyim otağından çıxıb gələndən sonra bizdən qabaq Zəhrə Salmanlı nənəsi ilə gəlib, əyləşib. Rima xanım soruşub ki, Zəhrə, sən məktəblisən, sən bilərsən, bu kimin bayrağıdır? Bu qayıdıb Ermənistan bayrağı. Bunlar da deyirlər ki, onda niyə biz buna səssiz qalmalıyıq, niyə? Məhz başqa bayraqların da altında yox, məhz Ermənistan bayrağının altında. Zəhran nənəsi deyib, siyasətdir, gəlin buna baş qoşmayaq, o yanı devlətlərin arasında. Deyiblər, onda qoy o birisi qızlar, bizim uşaqlar ki, geyinib gəldilər. Sözün düzü, biz də hələ arenaya girmişik, bunları axtarırıq ki, bunlar harada oturublar. Ki, bunlara yaxınlaşmışıq, deyiblər, nəzakət xəbərim var, demişəm, nədən? Bəs bizim bayraq bu vəziyyətdə. Bəs deyirik də, deyirlər ki, siyasətdir, biraz qorxurlar. Demişəm ki, xeyr ola, nə necələr, bizi buradan çıxardacaqlar, yarışa buraxmayacaqlar, buraxmasınlar. Mən bura döyüşmək üçün yox, mən bayrağımı müdafiə üçün qalxaram burada, gəlin gedəyim. Faktiki getmişik orada, hakimləri çağırmışıq fars dilində, yəni bizim dilimizi. Lajı bizə orada dedilər ki, hətta özünüzdən tərcüməsi gətirin, ya da ingilis dilində bizə. Ərizə ilə müradiyyət eləyin. Biz demişik, biz dil bilmirik. Sizdə varsa, türk dilli. Sağırın, biz sizi başa salıq. Burada bizdə kadrlar da var. Bütün hamısı anbağın çəkilib. Bir türk dilli xanım çağırıblar, gəlib. Yəni, biz onlara başa salmışıq. Üzr istəyiblər. Biz onu bilmirdik. Yəni, biz orada dedik ki, bunu biz eləməliydik, borcumuz oydu. Yəni, bunun üçün biz məşhurlaşmaq, yəni, nələrsə düşünməmişdik. Həmin gün axşamı biz otelə qayıtdı, orada müəllimlərlə bu məsələ müzakirə elədik.
Və belə qərara gəldik, hətta mən irəli sürdüm ki, bunu İranda Azərbaycan səfirliyinə bunu məlumat verək. Orada dedilər ki, lazım deyil də, bunu gedək Azərbaycana, qoy Azərbaycanda, yəni biz sərhədçidən getmişdik, sərhədçidə bu məsələni qaldırsınlar, əgər məsləhət bilərlərsə, sərhədçi idman kompleksində, bəli, bunu məsləhət bilərlərsə, komanda şəklində, bunu mən etdim, o etdi, bu etdi, söhbəti olmasın. Çünki biz bir komandayıq, 11 nəfər getmişik. Çəkiliş də, mənim qızım çəkmişdi hamısını. O dedi mənə at, bu dedi mənə at, baxın. Yəni biz paylaşdıq, yəni biz bir yerdə çörək kəsirik, biz bir yerdə getmişik. Yəni inandıq, bir-birimizə paylaşdıq. Çünki biz orada söz verdik. Ayın 10-undan artıq bunu Azərbaycana göndəriblər. Zəhranın nənəsi bunu artıq paylayıb. Biz ondan sual verəndə dedi Nəzakət xanım, bu səhvdir. Deyir, onun əmisi eləyib bunu, biz Nəzakət xanım çalışırıq ki, o xəbərləri oradan yığışdıraq. Mən çox özür istəyirəm, mən aydınlıq gətirmək üçün sualları verəcəm sizə. Təbii ki, Zəhra da bizim ölkənin balasıdır, yəqin ki, bəli, burada anlaşılmazlıq olub, siz getdiniz, kimlərin yanında olduz İdman Nazirliyində? Biz İdman Nazirliyində elə bilə bu məsələ ilə əlaqədar müraciət elədik, orada xanımlar oturmuşdu, bəli, baxdılar və dedilər ki, haqq sizin tərəfinizdədir, burada görsənir ki, amma deyir, səhv məlumat gedirdi. Yəni, onlar bizə kömək elədilər, biz qalxdıq yuxarı. Biz qalxdıq, orada şöbə müdürü, dünya çempionu var orada, Fərid Mansurov, sağ olsun. Buradan ona öz təşəkkürlərimizi bildiririk. Bizi qəbul elədi, hətta uşaqlarla şəkillər də çəkdirdi. Və elə bil, əlavə təzədən bizi görüşə çağırdı, biz getdik. Getdiyi söhbət əsnasında İsmail müəllim də çıxdı kabinetindən, o da bu məsələyə dedi, bəli, biz elə bil əvvəldən Fərid müəllimə atmışdıq çəkilişləri. Dedi, bəli, xəbərim var, mən bilirəm, taxsır sizin müəllimimizdədir. Bəli, müəllimimiz bizə dedi ki, İsmail müəllim məni qəbul eləyəcək və uşaqlar da hazırlaşsın, uşaqlar da aparacaq. Biz gözlədik, yəni elə bir xəbər çıxmadı. Sonradan gördük ki, tək Zəhranı qəbul eləyir. Müəllimin adı nədir? Zöhrab. Zöhrab. Sərhədçi idman kompleksində. Bəli, bəli. Bəlkə Zöhrab mənimlə bir əlaqə saxlayaq canlı elə efir bağlı, efirdən bağlantı quraq. Və eyni zamanda onu da qeyd edim ki, biz qarşı tərəfində, yəni Zəhranın və Zəhranın valideynlərinin də fikrini dinləməyə hazırıq. Çünki mən belə anlayıram ki, burada bir anlaşılmazlıq var. Ən azından birlikdə olunan bir vətən üçün, bayraq üçün olunan bir təşəbbüsdür, işdir. Zəhra müəllim, sizin tələbələriniz və valideynləriniz buradadır. Nəzakət xanım, Rima xanım, Ülviyə xanım. Sözü gedən hansı ki, İranda yarış keçirilibdə, orada bir bayraq söhbət olub. Azərbaycan bayrağının layiq olmadığı yerdən götürülüb, layiq olduğu yerə vurulubdur. Lakin Azərbaycana gələrkən məlumat fərqli çatdırılıbdır, yəni başqa bir şəxsin adından çatdırılıb. Bununla bağlı biz sizin fikrinizi almaq istəyirik və nəzərinizə çatdırım ki, canlı yayındasınız. Yəni, mənim fikrim, onlar orada xanımlar olubdur iştirak, eləyibdir xanımlar. Yəni, burada məşqdinin qadağandır da ora girişi. Bizim axşam otelə gəliblər və Zəhra haqqında məlumat veriblər. Zəhranı hamı təbrik edir, Zəhriyə halal olsun. Mən deyilə yeməkxanaya düşmüşdüm. Orada hamı Zəhra haqqında danışıb, şəkil təsdirirdi və orada belə bir məlumatı eşitdim. Burada uşaq həmişə o qızların da adını çəkib. Mən də demişəm, hamısının adını ki, yəni mənim üst tələbəm orada olubdur, bəli. Amma bunların dedikləri birinci Zəhra ilə bağlı olubdur. Çünki yəni Zəhra görüb. Belə, nə fikirləriniz var, müəllimə eşitdik? Müəllim burada yalanını bir daha təsdiq elədi. Yəni, deyir ki, uşaq görüb. Görmək yenə də deyirəm, icra eləmək deyil. Birinci xanım görüb. Müəllim deyir ki, yəni, biz onu dəstəkləmişik. O bunu görüb ki, biz onu dəstəkləmişik. Özü də biz deməmişdik ki, bunu tək Zəhrə eləyib. Dediklərini heç biri düzdür. Amma müəllim söylədi ki, oteldə siz demişsiniz ki, Zəhranı alqışlamışsınız. Belə bir fikir... Xeyr, xeyr, o da biri yalandı. Mikrofon zəhmət olmasa verir. Birinci şəxsə o bayrağı mən görmüşəm. Çünki arenaya birinci mənlə sən almaması Raziyə xanım daxil olduq arenaya. Elə sıraz da başladım Azərbaycan bayrağı axtarmağa. Dedim, bəs gördüm Rusiyan bayrağı var, Türkün var,
bir anım var, orada digər bir bayraqlar da var idi, hansını ki mən hiç tanımıram yəndə. Onların arasında başladım ki, bizim yəni, bizim bayrağımız hamı. Gördüm ən axırda, elə bir küncdə, az qala yerə dəysin bayrağımız. Özü də bizim bayrağımızın üstündə də bir bayraq. Mən heç bilmirdim o nə bayrağıdırsa. Prosto mənim xətrimə dəyirdi ki, hansı ölkənin bayrağıdırsa bilmirdim. Prosto xətrimə dəyirdi ki, niyə bizim bayrağımız ən axırda bir də belə bu cür aşağıdan asılıb. Gəldim, oturdum, soruşdum. Həmən bu Raziyə xanıma bir neçə dəfə sual verdim. Sən də bilmirsən o bayraq kimindir. Niyə bizim bayrağımızı bu cür aşağıdan asıblar? Ondan sonra o dedi, yox, mən də bilmirəm. Sonra yanımda gəldi, əyləşdi bu Zəhra ilə, Zəhranın nənəsi. Mən də sual verdim Zəhraya ki, a Zəhra, sən məktəb oxuyursan, sən bilərsən bu bayraq kimin bayrağıdır? Nə bayrağıdır? Bizim bayrağımızın üstündə olan bayraq kimin bayrağıdır? Baxandan sonra dedi ki, o ermənidir də, erməni bayrağıdır. Yəni, mən sualı ona verəndən sonra hamı bayrağa diqqət verdi ki, bayrağımız hansı tərəfdə asılıb. Yəni, ilk dəfə o bayrağı görən mən olmuşam, Raziyə xanım olub. Yenə də zalda yox idilər, biz o bayrağı görmüşdük. Onlar sonradan gəldilər. Mən də o sualı sonradan vermişdim ona. Sonra valideynlər, bu Nəzakət xanım gələndə dedi, durun gedək, o bayrağı oradan ehtiraz eləyək, götürək. O bayrağımız ermənin altından niyə, erməni bayrağının altından niyə asılmalıdır? Nəzakət xanım düşdü qabağa, onun dalınca Raziyə xanım. Mən də arxaya çörləyim, baxdım, hələ arxamda Azərbaycan xanımları da oturmuşdu. Daş ona qədər də fırlandım, dedim ki, siz də Azərbaycanlı xanımlarsınız, durun bizimlə gedək, o bayrağı ehtirazımızı bildirib, o bayrağı oradan götürək. Təşəkkür eləyirik, dinlədiyinizə görə ən əsası. Yenə də borcumuzdur, eləmişik, bundan sonra da olsa yenə eləyəcəyik canla başına, amma belə haqsızlıqlar olmasın. Çox təşəkkür edirəm sizin çox sağ olun. Qapımızı açdığınıza görə, bizə müraciət etdiyinizə görə, burada medallarınız da var, heç bunlardan danışmadıq. Vaxt artıq sona çatırıq. Bir qısaca məlumat verin bu medallardan, mükafatlarınızı, bu İrandan gələn mükafatlarınızda. Bəli, bu uşaqların elə bilir birinci yer. Bunları haqqında. Olmasa yaxından götür. Aha, siz danışın. Medallarıdır, bəli. Aha. Erməni ilə döyüşmüşdü. Mənim qızımın da hakimi erməni idi. Çox haqsızlıqlar oldu, bəli. Dəhşət haqsızlıqlar. Məndə rəqibim də erməni idi, hələ hakimim də. Orada bir də valideyn mənə yaxınlaşıb demişdi ki, sənin rəqibin ana baladılar. Hakim də ana.
Bəli. Belə bir şeylər də olurmuş. Hətta biri yaxınlaşıb bundan Azərbaycan bayrağını da uşaqlar öz üzərində gəzdirirdilər. Haralısan demişdi Azərbaycanlı və buna udar vurmuşdular. Udar vurub qaçmışdı. Uşaq hələ də axsıyırdı bu günlərə qədər. Azərbaycanlı olduğuna görə bunu vurmuşdu da. Digər mükafatlarınız, Eldarın mükafatı, prestezoloq vaxtımız artıq yetmişdir. Mikrofonu zəhmət olmasa. Mən erməni ilə çıxış eləmişəm, onu unutmuşam. Dəndə Azərbaycanlı unutmuşam. Maşallah, maşallah. Birinci yer. Təbriklər. Elnaz, sən tez. Mən də döyüşümdə hakim erməni idi, hətta mən döyüşümdə haqsızlıqlar da oldu. 30 saniyə vaxtımı kəsdilər, mənə yarışdan da kənarlaşdırdılar. Ama sonra səhvlərimi başa düşdülər, üzr istəmişdilər. Təşəkkür edirəm hər birinizə, gəldiyinizə görə, gəlib iştirak etdiyinizə görə. İnşallah daha böyük uğurlarınızı biz Ümid Televiziyasında işıqlandırmaqdan çox məmnun olaraq və gözləyirik də sizin uğurlu xəbərlərinizi. Çox sağ olun. Belə, əziz tamaşaçılar, Ümid Televiziyasında xüsusi reportaja Mənfərdə Nizami qızının təqdimatında vaxtınız. Doğru olun, dürüst olun, vətən üçün etdiyiniz heç bir şey isə reklam xatirinə etməyin. Bizimlə qalın. Sağ olun, salamat qalın.